Həftə sonu ictimai nəqliyyatın məhdudlaşdırılmasının əsas məqsədi aktivliyin aşağı salınmasıdır. Muğan televiziyası xəbər verir ki, bunu prezidentin köməkçisi Şahmar Mövsümov bugün keçirilən brifinqdə bildirib. Onun sözlərinə görə aktivlik artan kimi yoluxma da artır. Sentyabrın əvvəlinə qədər vaxt var. Sentyabrın ortalarında epidemioloji vəziyyətlə əlaqədar qərar qəbul oluna bilər. İmran Zeynalov, Muğan TV.